İspanya Kubokunda yarım finalçılar müəyyənləşdi. İspanya Kubokunda 1/4 finalın cavab oyunlarına yekun vurulub. Son maç günündə daha 3 qarşılaşma keçirilib. Səfərdə Etafeyə 1-0 hesabı ilə qalib gələn Villarreal yarım finala adlayıb. Atletik klubu evdə Malaganı eyni hesabla üstəliyib 1-0. Sevilla doğma meydanda İspanyolu qonaq edib. Səfərdə rəqibinə 1-3 hesabı ilə uduzan Sevilla evdə həmin məğlubiyyətin əvəzini çıxa bilməyib. Meydan sahibləri 1-0 hesabı ilə qələbə qazansa da bu yarım finala yüksəlmək üçün yetərli olmayıb. Qeyd edim ki, Barcelona'nın ardından Villarreal, Atletik və İspanyol klubu yarım finalda oynamaq hüququ əldə edib. Bu mərhələdə Barcelona, Villarreal, Atletik isə İspanyolla qarşılaşacaq.